Hər il Gürcüstanın Meqrelya regionunda xüsusi mərasim keçirilir. Uşağı olmayan ailələr əllərində beşik və gəlinciyi Paypiyada Martvilidəki Çaxçur məbədinə yollanırlar. Onlar bu məbəddə Allahdan onlara övlad göndərməsini xahiş edirlər. İnanca görə bu mərasimi 3 dəfə təkrar edən ailəyə Allah övlad göndərir. Mən bunu öz babamdan eşitmişdim. Bilmirəm bu duanın gücündəndir ya yox, ancaq keçən il bura 2 ailəni gətirdim. İndi uşaqları var. Lana Tsursumiya məbədə 5 kilometrlik yolu hamı kimi piyada gedir. O, dua eləməyin qaydalarını deyir. Gərək içində gəlincik olan beşiyi məbədin qarşısında qoyasın, sonra içəridə dua eləyəsən. Məbəddən çıxanda isə başqa beşiyi götürməlisən. Allahdan möcüzə gözləyirəm. Gələn ilə Allah qoysa, bura öz uşağımla gələcəm. Bura gələnlərin bir çoxu həkimlərdən əli üzülüb gələnlərdir. Mən bura gəlməmişdən qabaq həmişə həkimlərə getmişəm. Sonra qərara gəldim ki, 5 məbədi ziyarət edeyim. Bura gələndən bir ay keçməmiş gördüm ki, hamiləyəm. Yerli sakinlər deyirlər ki, illər keçdikcə bu mərasim də dəyişib. Əvvəllər gəlinci yox idi, gəlinci sonradan peyda olub. Əvvəllər təkcə beşiklər var idi, boş beşiklərlə gəlib dua edirlər. Todua onu da deyir ki, bu məbədi ziyarət edənlərin sayı ilbəil artmaqdadır. Azərbaycanda da bu cür pirlər inanç yerləri var. Ancaq müasir tibb elmi süni mayalanma və başqa vasitələrlə övlad sahibi olmaq yolunda demək olar ki, əksər çətinliklərin öhdəsindən gəlir.